Avropa Şurası'nın fundamental hüquqlarından olan söz azadlığından birtərəfli məlumatların yayılması üçün istifadə edirlər. Bunu Azərbaycanın Avropa Şurası Parlament Assambleyasındakı nümayəndə heyətinin rəhbəri deputat Səməd Seydov qurumun öz işinə başlayan yay sessiyasında çıxışı zamanı bildirib. Onun sözlərinə görə büronun fəaliyyətinə əsr olunmuş hesabatda AŞPA-nın sonuncu sessiyasından etibarən baş verən ən əlamətdar hadisələr yer almalıdır. AŞPA Parlament Assambleyasının yay sessiyası başladı və biz Azərbaycan nümayəndə heyəti aktiv iştirak edirik nümayəndə heyətinin üzvləri öz çıxışlarını edir və ən əsası Azərbaycanda gedən proseslərlə Azərbaycanda xüsusilə işğaldan azad olunmuş torpaqlarda quruculuq işlərindən Şuşa bəyannaməsindən Qarabağda gedən proseslərlə Avropa deputatlarını biz geniş şəkildə məlumatlandırırıq və ən vacib, ən əhəmiyyətli məsələ ondan ibarətdir ki, artıq yeni reallığı, Azərbaycan tərəfindən yaradılmış yeri reallığı Avropa və Avropada mövcud olan strukturlar dərk etməyə başa düşürlər. Təəssüflər olsun, ermənilər yenə hansısa cəhdlər göstərirlər ki, prosesi tamamilə başqa bir istiqamətdə yönəlsinlər, yalan söyləsinlər, ancaq o alınmır. Ona görə biz Avropa Şurasında çıxış edərək Avropa Şurasının özünü çağırırıq düzgün qiymətləndirməyə məsələləri. AŞPA-dakı nümayəndə heyətimizin üzvü Kamal Cəfərov isə qurumun yay sessiyasında açıqlamasında bildirib ki, 30 il ərzində Qarabağ inkişafdan məhrum olub, heç bir tərəqqi olmayıb. Ermənistan 3000 mədəniyyət və dini irs abidələri daxil olmaqla hər şeyi məhv edib. Azad olmuş ərazilərə səfər edən bütün xarici qonaqlar bu görünməmiş barbarlığın şahidi olublar. Qarabağa bir də indi baxın. Qarabağ bu gün milyonlarla azərbaycanlı məcburi köçkün üçün yüksələn rifah və ümid ocağına çevrilib. Armenians destroyed everything. Qarabağın yenidən qurulmasına milyardlarla avro sərmayə yatırılıb. Amerika Birləşmiş Ştatları, Çin, İtaliya, Türkiyə, İsrail, İngiltərə və digər ölkələrdən xarici şirkətlər artıq Qarabağda inkişafın müxtəlif sahələrində fəaliyyətə başlayıblar. 21-ci əsrin Hiroşiması adlandırılan Ağdamın baş planı artıq təsdiqlənib. Füzulidən Şuşaya gedən Zəfər yolu, eləcə də Füzulidən Cəbrayil və Hadruta gedən yollar tikilməkdədir. Füzuli, Zəngilan və Laçında yeni beynəlxalq hava limanları tikilir. Azərbaycan Prezidenti İlham Əliyev şəxsən Zəngilanda ilk ağıllı kənd layihəsinin təməl daşını qoydu. Bu innovativ layihə BMT-nin davamlı inkişaf hədəflərinə çatmaq üçün ən mühüm vasitələrdən biri hesab edilir. Siz bilməlisiniz ki, biz Qarabağı sıfırdan yaradıb, qururuq və azad edilmiş ərazilər Lüksemburqdan 4 dəfə böyükdür. Pənahəli xan öz dövründə Qarabağın təməlini qoydu, tikdirdi. Azərbaycanın onun qurduğu diyarı yenidən quracağına şübhə ola bilməz. Əsas problemimiz minalardır. Müharibədən sonra ərazilərimizə daxil olmuş erməni təxribatçı qrupunun saxlanılmış üzvlərindən 15 nəfərini təkcə Ağdamda yerləşdirilmiş 97 min mina xəritəsi ilə mübadilə etdik. Xatırlayırsınızsa, yaz sessiyasında Ermənistan nümayəndə heyəti bu cür xəritələrin mövcudluğuna etiraz edirdi. Bir neçə həftə əvvəl bu minalar iki jurnalist və bir dövlət qulluqçusunun ölümünə səbəb oldu. Ümumilikdə erməni minalarından bu günə qədər 144 nəfər həyatını itirib və ya yaralanıb. Bu, müharibə cinayətidir. Bu, beynəlxalq humanitar hüququn və ötən il imzalanmış üçtərəfli bəyanatın kobud şəkildə pozulmasıdır. Həmkarlarımdan bütün mina xəritələrini təhvil verməsi üçün Ermənistana təzyiq göstərmələrini xahiş edirəm.